3. Salam əziz və dəyərli müştərilər. Bu gün ayın 15-i noyabr. Sizi salamlayıram Kars Ailəvi restoranından. Bir-birindən gözəl körpə dana şapalaqlarıdır. Baxın, baxın, baxın. Heç quzunun antrikotundan seçilmir. Yəni bu dərəcədə körpədir. Baxın, bax, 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 bax. Yəni quzu antrikotu kimi bir şeydir. Quyruq yağında sacın içində. Daşımız orada yanır. Bir-birindən gözəl kabablarımız. Hamısı göz qabağında. Sveji, sveji, hər səhər-səhər gəlib bütün produktumuz. Samavarlarımız qaynayır. Burada bir-birindən gözəl yeməklərimizdir. Buğlaması, dana belisi, göbələkli can əti, şirəli çəpişdir, vişnəli can ətidir, kiftə bozbaş, şirəli dana var, duşonka var, dağ keçisi var, xoruzun ağ əti var, qaz qovurması var, hinduşkanın çığırtması var. Burada belə çölməmiz var, hər bir şey. 7-24 qulluğuzdayıq. Kars Ailəvi restoranı. Buyurub gələ bilərsiniz. Banket nizamımız da var, kabinetlərimiz də.